Salam, xoş gördük hər birinizi. Hörmətli Ümid Televiziyasının daimi izləyiciləri, hər zaman olduğu kimi sizlərin qarşısında mən Sevda Bəxtiyar qızı sizləri Sabirabad rayonunun Axtaca Muğam kənd sakini Qarabağ döyüşlərində könüllü olaraq iştirak edən Cəlilov Nasim Vəlişoğlunun yaşadığı mənzildəyik. Görək Nasim müəllimin bizə olan müraciəti nə ilə bağlıdır? Hörmətli izləyicilərimiz, hal-hazırda Nasim dayının yanındayıq. Görək Nasim dayı bizə nələri açıqlayacaq və biz ondan nələrdən agah olacaq. Xoş gördük Nasim dayı, necəsiniz? Xoş gəlmişsiniz, çox sağ olun. Bizə olan şikayətiniz nə ilə bağlıdır? Şikayətim ondandır ki, mən 1993-cü ildə Qarabağ döyüşlərində könüllü iştirak eləmişəm. Qolumdan qəlpə yarası almışam, ayağımı da maruz atıb. Mən getdim. Məni oradan yolladılar xəstəxanaya. Mən gəldim 2 ay öz Sabirabad rayonumuzun xəstəxanasında yatdım, müalicə aldım. Sonra mənə oradan çıxarış verdilər ki, gedginən 145-ci korpusa, Bakıda da bilmirəm haradır. Mənim imkanım olmadı, mən oraya gedə bilmədim. Gəldim, oturdum evdə. Heç nə, 2 dənə də körpə uşağım var idi, o, yəni onları da yedizdirmək lazım idi. Qovma qrəbə ancaq köməklik elədi mənə. Yəni ki, mən bugünkü günəcən dəfələrlə müraciət eləmişəm hərbi komissarlığa. Heç bir şey olmayıb da, elə bir mənə xeyri yadı olmayıb. Hamısı deyir ki, sən döyüşdə olmamsan. Yaxşı, mən xəstəxanada yata-yata, bu kəkim verib bu kağızı. Mənə elə belədən verməyib ki, bu kağızı. Yəni ki, xahiş eləyirəm, sizə üst tuturam. Prezidentimizə üst tuturam. Mənim bu işimlə əlaqədar buna baxasınız, mənə bir yol göstərəsiniz. Nasim dayı, bu kağızlar nələrdir belə? Bizi tanış edin də, bir zəhmət olmasın. Bu kağız o deməkdir ki, mən xəstəxanada yatmışam, nədən yara almışam, maruz atdığı əyəğimi yazıblar bura, barmağımın birini amputasiya eləyiblər. Yəni ki, bunu onu eləyin yazıblar bura, hansı hərbi hissədə döyüşmüşəm. Ancaq mən hərbi komissarlığım deyir ki, heç bir yerdə döyüşməmsən sən. Və bunu mənə kim verib, haradan verib? Mən gedib əziyyət çəkmişəm, orada mən də xalqım kimi, mən də xalqımı qorumağa gedmişəm də ora. Gedib orada mən qoyun atarmamışam ki. Mənə yol göstərim, mən neyiniyim. Bununla bağlı kimlərə şikayət eləmişsiniz? Yəni, bununla bağlı kimlərə müraciət eləmişsiniz? Və hansı rəyləri işitmişsiniz? Öz hərbi komissarlığımıza gedmişəm. Oradan mənə dedilər ki, biz bu sorğu yollayaq Müdafiə Nazirliyinə. Yolladılar. 8 aydan sonra mənə cavabı o oldu ki, mənə çağırdılar, getdim təzənə, dedi, məktubun gəlib, gəl onun özün yaxınla tanış ol. Getdim, mənə dedi ki, sən heç bir yerdə, yəni ki, göstəriş yoxdur ki, haradasın sən xidmət eləmsən. Ancaq halbuki mən könüllü olaraq gedmişəm. Mərhum prezidentimiz dövlət başına gələn kimi, yəni dedi ki, əff olunsun, nə mə, qaçanlar, nə eləyənlər, mən sadəcə olaraq mən könüllü getdim ora. Mən də cəmaat kimi öz vətənimi qorumağa könüllü getdim, axırı belə oldu. Bu da mənim heç yerdə yerim yoxdur. Yəni ki, mən heç bir yerdə döyüşməmişəm, yəni bu yaranı elə bir ki, yıxılmışam, almışam. Bu həkim yalandan yazmayıb ki, bura. Bu qədər. Mən üzümü öz cənab prezidentimizə tuturam. Yəni, deyirəm ki, cənab prezident, yəni mən işimə baxan yoxdur buralıqda. Yerdə siz, göydə də Allah. Mən bir dənə bu əziyyətimi yəni, itirməyələr. Nə mənada? Yəni ki, mən gedmişəm, 2 dənə körpə uşağı atıb, gedmişəm vətənimizi qorumağa. Yaralanıb gəlmişəm. Məni dəyərləndirən yoxdur ki, sən deyir, heç yerdə yəni, qulluq eləməmsən, sən adın heç bir dəftərdə yoxdur. Yaxşı, necə olur ki, mən yaranı məhkim vırıb bə. Bu yaraları məhkim vırıb. Qolumdan yaralanmışam, əyağım beləsinə, iş qüvvəm yoxdur, qış ayında mən evimdə otururam, yəni ki, soğuğa çıxa bilmirəm. Bütün sümüklərim ağrıdır. Xahiş edirəm ki, mənim bu əziyyətimi dəyərləndirəsiniz. Bütün bu yuxarıda oturanlar, niyə mən bu əziyyətimi dəyərləndirən yoxdur? Bir dənə sizdən, ümidim sizədir, cənab prezident, cənab Mehriban xanım, Leyla xanım. Ancaq ümidim təkcə sizədir, başqa heç kəsə. Heç kəsə ucə inam qalmayıb. Sizə də öz təşəkkürümü bildirirəm, Sevda xanım. Siz gəldiniz, bu çəkilişi elədiniz. Sizi də yəqin ki, sizin də rəhbəri göz, Rəhman Cəbiyev. O, yəqin ki, onun əsasında gəlmişsiniz bura. Çox sağ olsun o da, o adı öz təşəkkürümü bildirirəm. Yəni ki, bu çəkilişi işıqlandıracaq. Mən bu ümid var verilişinə.
Ümid televiziyasına öz təşəkkürümü bildirirəm ki, əminəm ki, bunu işıqlandıracaq. Çox sağ olun. Sizə də minnətdaram. Gəlişinizə də indi əziyyət çəkmişsiniz. Çox sağ olun. Minnətdaram. Bir də ki, mən yenə İlham Əliyevə, Mehriban xanıma, Leyla xanıma müraciət edirəm ki, mənim bu əziyyətimi dəyərləndirəsiniz. Xahiş edirəm sizdən. Bu qədər. Çox sağ olun. Var olun.